Selam aziz şacitler, müellimler ve talebeler. Bu gün Payit'in programlaşma dilinde siyahlar bölmesine olan, ait olan dersimiz devam edir Bu gün yine siyahlar ve onlara ait olan metodlar hakkında danışmak isteriz. Gelin burada numuneler var, o numunelerle tanış olarak ve dersimizi devam ettirelim. Biz burada ikinci, üçüncü numuneleri... Proqram kodları ilə bilikdə yazmışdıq. İndi gəlin nümunə 4-ə baxaq. D N natural ədədi və N tam ədədindən ibarət massiv verilmişdir. Massivin mənfi elementlərinin sayını tapın. 1-ci sətirdə N, N 1 ilə 10 arasında. Növbəti sətirdə də massivin elementləri olan mənfi N tam ədəd problemi səfəslə verilir və də mənfi elementlərinin sayını çıxışa verin. Biz burada e, N-i 1-dən böyük, 0 1-dən böyük bərabər, 0-dan böyük və 10000-dən kiçik bərabər götürməliyik. Və növbəti bir m ədədə daxil örtməli for dövr operatorunun köməyi ilə n ilə m arasındakı mənfi ədədləri göstərməlik və onların sayını çıxışa verməlik. Gəlin nə demək istədiyimizi proqram kodlarının köməyilə funksiya halında yazaq. Həm də dərslərimizdə fikir versə məsələnin əşrəyatı funksiya altında yazırıq və onlar bizə qiymət qaytarır. Yəni qiymət qaytaran funksiyalar haqqında Bir növü həm təşərr edirik, həm də verilən dəstləri funksiya içərisində yazırıq. Gəlin indi proqram kodumuza başlayaq. Biz bilirik ki, funksiyalar def açar sözü ilə başlar. Def açar sözündən istifadə edirik, python python adlı funksiya yaradaq və formal parametrlərimizi ora ötürək. Bizə nə lazımdır? Bizə lazımdır n, vergül m, vergül boş bir ASCII, çünki bunun içərisinə m-dən gələn <coughs> məhaf elementləri daxil etməliyik vergül a bərabərdir burada qoymalıyıq boş bir siyahı vergül bir də s dəyişənə götürməliyik 0-a bərabər etməliyik çünki biz yenə təəssür edirəm bunları s-in köməyilə sayını tapmalıyıq s siz halıcı dövr operatorunun içərisinə s-i dövr operatorunun içərisinə salmalıyıq və ordan dövr nə qədər təş təşnan təşlanılacaq yəni dövr nə qədər təşkil edəcək həmin mütləq də s də təşkil olunacaq və bizə sayıya qaytaracaq. Şərtlərimizi qeyd etməli: m kiçikdir 0-dan və əntmetik operatorun əsvadrid en böyük 0, en en böyük bərabərdir 1-dən və n kiçik bərabərdir m-indən. Biz burada n böyük 0 halını da yazmıqda bilərik. İki siz əgər ə nəsetmək istəyirsinizsə, orada n böyük 0 halını yazmırsınız. n böyük bərabər deyilir, bir hər halı ödəyir. Çünki n orada mənfi ədəd 1-dən böyük bərabər ola bilməz ki. Şey. Aş solda növbəti else bloqunun içərisinə daxil olur, deyək ki, mənfi ədəd veriləndə. Biz ə, for dövr operatorundan istifadə edirik. for i e in range range m-dən n-ə ə nə qədər n daxil olmamaq şərtləb bunu əvvəlcə dərslərimizdə qeyd etmişdik e, dövr operatorlarına aid dərsimizdir. Biz burada nə etməliyik? Biz burada e, m-dən gələn mənfi elementlər i-yə mənimsədilir və i < 0-sa i < 0 if əgər if əgər i < 0 onda nə et? asiyasına asiyasına əlavə et append metodunun köməyi ilə İ-dən gələn elementləri, i-dən gələn elementləri. Və hər dəfə S 1 vahid artır. Dövr nə qədər təkrər olunursa, S də bir o qədər təkrər olunur və bizə mənfi elementlərin sayını qaytarır. Mənfi elementlərin sayını qaytarır. İndi biz burada bir iş də görməliyik. Qapa verməliyik. Yəni əks oldu, əks oldu. Əks oldu biz burada return etməliyik. Başlayın for-un altında çünki biz funksiya yazmışıq. Yəni bizə qiymət olaraq nə qaytarsın? Bizə qiymət olaraq f-stringin arasında x f-string daxilində bizə qaytarsın nə? a-n a bərabərdir fiqurlu mötərizəsinin içərisində a / n / n bir də bizə qaytarsın nəyi? sayı sayı barabər de if glo mötəz arasında s qaytarsın əks halda yəni bu şərtlər heç biri ödənmədik halda else halına qalsın və else şərtinə gəlsin və else bloqunun içərisindəki olun return-u bizə qaytarsın return Mən burada faktiki parametr olaraq x-i y-i daxil etmək istəyirəm. Ona görə də burada x ilə y-i qeyd edəz, etmək istəyirəm. x böyükdür. Yəni n 0-dan böyük olmalı və Bu Azərbaycan ve və y kiçikdir. y kiçikdir. 0 olmalıdır. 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 Bunu qeyd etdik. İndi biz faktiki parametrelerimizi funksiyon içerisinde ötürük. X beraberdir. X beraberdir. Int. Input. input boşdnalıqlar arasında qeyd edirik x bərabər eyni ilə y yazırıq y bərabər int input boşdnalıqlar arasında qeyd edirik y bərabər və print funksiyasının içərisində print funksiyasının içərisində biz python adlı funksiyamızı çağıрып ora faktiki parametrlərimizi daxil edirik Faktiki parametrlərimizi daxil edirik. Faktiki parametrlərdən canlı argumentlər formal parametrlər cəssinə daxil olur və bizə nə qaytarır? return operatoru ilə köməklə qiymət qaytarır. Yəni deyirəm, biz burada həm siyahılardan, həm siyahılara aid olan metodlardan, həm də bu iş gör, görəcəyimiz işləri e, funksiya halında yazırıq və bizə qiymət qaytarır. Yəni biz bir növ qiymət qaytaran funksiyalar haqqında iş görürük əvəl yəni, ver, bizə verilən tapşırığı qiymət qaytaran funksiyalar içərisində qeyd edirik və bizə nəticə qaytarır. Gəl indi proqram kodumuzu çalışdıraq və nə demək istədiyimizi bir daha göstərək. Gözləyirik, a x gəldi. Məsələn 12 ilə -5 arasında. Gördünüz? Müsbət ədədləri götürmə. Niyə biz ini 0-dan kiçik götürmüşük? 12-dən ee və bağışlayın -5-dən 12-yə. A, burada qeyd edirəm -5-dən a, vergül 12-yə qədər. 12-nin özü daxil olmamaq şərti ilə. Gəlir burada mənfi -5, mənfi -4, mənfi -3, mənfi -2, mənfi -1. A, bunlar hamısı 0-dan kiçikdir. 0 olanda dövrdən çıxır. Dövrdən çıxır. 0 olan halda dövrdən çıxır və bizə sayında bizə qaytarır burada 5. Yəni bu da bunun nəticəsi. Gəlin başqa qiymətlər verməklə də yoxlayaq. Məsələn, hər ikisi müsbət verək. Görək bizə nəticə olaraq nə qaytaracaq. 12, məsələn, 8. Görürsüz də, x 0-dan böyük və x kiçikdir 0-dan. Yəni else halını qaytardı. Nə halın qaytardı? Bizə else halını qaytarır. Yəni y 0-dan böyük olmalıdı. Belə başlan x 0-dan böyük olmalıdı, y 0-dan kiçik olmalıdı. y mənfi ədədlər olmalı. Başqa bir halında yoxlayaq. Biz hətta burada müsbət ədədlərlə, mənfi ədədlərin sayıni da verə bilərik. Məsələn 10 100 e, ilə mənfi 60 arasında. Budur. Bütün nəticələri bizə qaytardı. 100 ilə 60 arasında. Mənfi 1-ə qədər. Sayda 60-dır. Yaxşı. Biz hətta burada müsbət elementləri də daxil edə bilərik. Yəni burada şərt verərik. Baxın. Və ya və ya i böyüksə 0-dır. Assalam. Gözləyirik, proqramı yenidən çalışdırırıq və gözləyirik. Məsələn 12 mənfət 9. Görürsüz, həm də müsbətləri qaytardı. Baxın. Müsbət. Burada 0-da var. Baxın, burada 0-da var. 0 olsun, amma onu sayı olaraq qaytarmaz. 0 nə müsbətdir, nə mənfi deyək. Böyük bərabər 0 götürərəm. Burda hər dəfə sayıdan 1-i çıxaram. Saydan 1-i çıxaram. İndi baxın görə nəticəmiz nə olacaq? Məsələn 15 ilə -8 arasında. Baxın, -8 ilə 15 arasında bizə qiymətləri qaytardıq. 0-da verdi, amma saysaq 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 15, 23. 14 dəqiqədir də 15 nömrəsin götürür. 23 bizə say nə qaytardı? 22. Niyə? Biz 0-ı nəzərə almamışıq. 0-la müsbət də nə, nə məna verib? Onun üçün hər dəfə saydən 1 çıxdı. Yəni en sonda saydan birin çıxdım, mənə qiymət olaraq 22 versin. Yəni bizim riyazi qanun qanuna uyğunluğa tabe olsun. Başqa bir qiymət verək. Məsələn, eee 11 ilə -6 arasında. Gördünüz, baxın, budur. Nəticəmizə baxın. Ha, verdi sayda 16-dır. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17. Sayğır 17-də sıfırla bizə. Amma nəy nədir? Ən sonda 1 çıxdıq əsdən biz. 1 çıxdı burada. Və 1 çıxdıq və 16-nı bizə qaytardı sayğoları. Yenə də deyim, biz burada həm də əlavə elədik nə? Müsbət əlamətləri bizə qaytarsın. Yəni istəmirsinizsə sıfır ora daxil olsun. Bunu burdan silin. Bunu da burdan silin. Fratini ordo 0-ın özün verməyəcək bizə. Gəlin dan yoxlayaq. 0-ın özün bizə qaytarmayacaq. Məsələn 10 ilə -8 arasında. Mən fəşkil 10 ilə 10 arasındır. Görürsünüz, 0-ı burada vermədi bizə, saylarıq ilə 17 verdi. Bax 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17. Yəni riyazi qaydada olsa 0 daxil olmalıdı. İstəmirsinizsə də daxil eləməyin və sizin istəyinizdən asıldı. Sağ olun. Növbəti dərslərimizdə görüşənədək, özünüzdən bu qədər.